Mayın 28-də Bakıda Dostluq və Beynəlxalq Futbol gününə həsr olunmuş tədbir keçirilib. Tədbirdə MFL-ın Dostluq naminə futbol proqramında iştirak edəcək səfiri təqdim edilib. Təqdimat mərasimində AFFA-nın nümayəndəsi Yusif Vəliyev, MFL-ın direktoru Rəhman Hacıyev və digər şəxslər də iştirak ediblər. Ötən il MFL-ın ən yaxşı oyuncusu olmuş Əlsalam Həmidov, Dostluq naminə futbol proqramı çərçivəsində bu il Rusiyada keçiriləcək futbol üzrə dünya çempionatına yollanacaq. Gənc futbolçumuz Moskvada dünya çempionatını izləmək imkanı da əldə edəcək. Dostluq naminə futbol proqramının çox uğurlu bir layihə olduğunu deyən MFL-ın direktoru Rəhman Hacıyev, MFL-ın sözü gedən layihədə iştirak etməsindən məmnunluğunu ifadə edib. AFFA-nın nümayəndəsi Yusif Vəliyev tədbir iştirakçılarını AFFA rəhbərliyi adından salamlayaraq MFL-ın ölkədə futbol kütləviləşdirilməsindəki rolunu vurğulayıb. Nəzərinizə çatdıraq ki, mötəbər turnirdə ölkəmizi 12 yaşlı gənc qapçı Jonathan Ferguson təmsil edəcək. 2005-ci ildə Bakıda doğulub. Ferguson Costa Rica, Qırğızistan, Saint Lucia, Laos və Kamar adalarından olan gənc oyuncularla birlikdə çıxış edəcək. Azərbaycandan Moskvaya gənc jurnalist kimi isə Rəna Əliyeva göndəriləcək. Çıxışlardan sonra Dostluq naminə futbol proqramında ölkəmizi təmsil edəcək Jonathan Ferguson və Rəna Əliyeva tədbirdə iştirak edən qonaqların quluna dostluq rəmzi olan qolbağlar taxıblar. Dostluq üçün futbol beynəlxalq uşaq sosial proqramı 2013-cü ildən keçirilir. Layihənin məqsədi uşaq futbolunu inkişaf etdirərək, uşaqlarda digər xalqlar və mədəniyyətlərə ehtiram və tolerantlığı tərbiyə etməkdir. Forumun iştirakçıları 8 dəyəri – dostluq, bərabərlik, ədalət, sağlamlıq, əminamanlıq, sədaqət, qələbə, adət-ənənə və dürüstlüyü təbliğ edir. Son 5 il ərzində proqramda 3700-dən çox uşaq iştirak edib. Dostluq üçün futbol layihəsi çərçivəsində minlərlə uşaq və yeniyetmə yoldaşlıq oyunları, açıq məşqlər, flashmob və idman şənliklərində iştirak edirlər. Xatırladaq ki, 2017-ci ildə Azərbaycanı turnirin qalibi olmuş Rəvan Kazımov təmsil edib.